Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gün dünyasını dəyişən xalq artisti Səməd Səmədov bugün dəfn olunacaq. Sənətçi ilə vida mərasimi keçirilməyəcək. Günorta saatlarında mərhumun nəşə ailəsinə təhvil veriləcək. Səmədov Yasamal qəbristanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, 74 yaşlı müğənni koronavirus infeksiyasına yoluxub. 2 gün əvvəl halı pisləşən sənətçi xəstəxanaya yerləşdirilib. Həkimlər müalicə etsələr də Səmədovu xilas etmək mümkün olmayıb. Onda böyrək çatışmazlığı yaranıb COVID-19 ağırlaşmalarından olan sepsis və septik şok inkişaf edib.